Azərbaycan Xalq Partiyasının sədri Pənah Hüseynlə siyasi analitik əməkdar jurnalist Tofiq Abbasov canlı efirdə əlbəyax olublar. Hadisə yeni müsavatın efirində yayımlanan dərin təhlil verilişində baş verib. ASV-nin ictimai-siyasi proqramlar redaksiyasının baş redaktoru Tofiq Abbasov verilişdə olan digər qonaq deputat Səməd Seyidovun adını çəkərkən Səməd bəy deyəndən sonra Səməd müəllim deyərək düzəliş etməsinə Pənah Hüseyn replika ilə cavab verib. Nə olar bəy olanda, həm də Səməd bəy də niyə ehtiyat edirsən bəy sözündən deyən Pənah Hüseynə Tofiq Abbasovun cavabı belə olub. Bəy sənsən də, mən sənə bəy deyirəm. Mübahisə sonradan təhqirə keçdiyi üçün davaya çevrilib. Tofiq Abbas Pənah Hüseynə hücum çəkərək ona zərbələr endirməyə başlayıb. Rauf Arifoğlu yayımı dayandırmağa məcbur olub.